Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Salam, hər vaxtınız xeyir, Media Inform izləyiciləri. Xəbərləri Günev Cəbi qızının təqdimatını izləyirsiniz. İndi isə vacib bir xəbəri sizlərin nəzərinə çatdırırıq. Səbari rayonunun mərkəzləşdirilmiş kitabxanasında vətən müharibəsində erməni terrorçuları tərəfindən işğal olunmuş torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş kiçik leytinan Mikail Həmidlinin anım günü tədbiri keçirilmişdir. Tədbirdə şəhid anaları, qazilər, ziyalılar, veteranlar iştirak etmişlər. Əməkdaşlarımız tərəfindən video lentə alınmış tədbirin gedişatını buyurun izləyin. Əziz tədbir iştirakçıları, tədbirə başlamazdan əvvəl bütün şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad etmənizi rica edirəm. Rəhmət eləsin, şəhidimizə, bütün şəhidlərimizə. Səbail rayon mərkəzləşdirilmiş kitabxana sisteminin təşkilatçılığı ilə vətən müharibəsi şəhidi kiçik leytinant Mikail Həmidlinin anam gününə həsr olunmuş tədbirdə bir daha hər birinizi salamlayırıq. Vətən bizim namusumuz, şərəfimiz, azadlığımız, mənliyimizdir. Doğma yurdumuz Azərbaycan bizim ana vətənimizdir. Hamımızın ümumi vəzifəmiz xalqımızda vətənpərvərlik, vətən torpağına, millətə sədaqət, vətən uğrunda şəhidliyə hazır olmaq hisslərini formalaşdırmaq, inkişaf etdirmək və təbliğ etməkdir. Tədbirimizi ümumilli lider Heydər Əliyevin bu dəyərli fikirləri ilə başlamaq istəyirəm. Vətən bizim varlığımızdır, fəxrimizdir, qürurumuzdur. Neçə-neçə qəhrəmanlarımız torpaqlarımız uğrunda canlarından keçib. Vətən uğrunda, onun azadlıq və istiqlaliyyəti yolunda canını qurban verən qəhrəmanlar heç vaxt unudulmur, ölümsüzlüyə qovuşurlar. Bildiyiniz kimi, Ermənistan Respublikasının ölkəmizə 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq, Azərbaycan Respublikası Silahlı Qüvvələri Ali Başkomandanın rəhbərliyi altında işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədi ilə vətən müharibəsi başlanmışdır. Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olmuş, 100 nəfərdən artıq hərbi qulluqçumuz itkin düşmüş, 1000 nəfərdən artıq hərbi qulluqçumuz yaralanaraq sağlamlığını itirmişdir. İşğal altında olan torpaqlarımız qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin canı və qanı bahasına azad olmuşdur. Bugünkü tədbirdə kitabxanamızın direktoru, şəhid polkovnik leytinant, Vidadi Xəlilovun həyat yoldaşı üzürlü səbəbdən tədbirdə iştirak edə bilmir və ona görə də tədbiri açmaq üçün ilk sözü kitabxananın şöbə müdürü Cəmilə xanım Səmədovaya veririk. Buyurun, Cəmilə xanım. Bəli, Çox sayda şəhidlərimiz oldu, qazilərimiz oldu, vətən müharibəsində. Bütün onlardan biri də şəhid kiçik leytinant Mikail Həmidlinin anam günüdür. Kitabxanamız sözçüsüdür, qazilərimiz görüşürüz, vətən müharibəsi iştirakçıları ilə, şəhidlərlə görüşürüz, çox tez-tez keçirik. Bugün də onlardan biridir və bugün onun haqqında xatirələri dinləyəcəyik.
nə deyim, bu qədər. Bundan artıq nə deyim, sözlə, çox çətindir bu hissləri sözlə ifadə etmək. Amma bugün o anaların keçirdiyi hissləri biz sözlə dinləməli olacaq. Qazilərimizin döyüşlərdə iştirak etdiyi və yenə də deyirəm, orada keçirdiyi hissləri biz onların dilindən işitməli olacaq. Elə mən təşəkkür edirəm. Sağ olun. Qarabağ müharibəsində iştirak etmiş Suqovşan, Talışkənd, Ağdərə, Füzuli istiqamətində gedən döyüşlərdə cəsarətlə vuruşmuş şəhid Mikayıl Həmidli Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi uğrunda döyüş əməliyyatlarına qatılmış və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Suqovşanın azad olunmasına görə medalı ilə təltif edilmişdir. Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu olan Həmidli Mikayıl Vüqaroğlu Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən 19 sentyabr 2023-cü il tarixində həyata keçirilmiş uğurlu lokal antiterror tədbirləri zamanı Ağdərənin Papravənd kəndi istiqamətində gedən döyüşlərdə şəhid olmuşdur. Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin olunmasında yüksək peşəkarlıq, şücaət və mərdlik göstərmiş, öz xidməti vəzifələrini və hərbi hissə qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqlənmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu Həmidli Mikayıl Vüqaroğlu ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən vətən uğrunda medalı və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilmişdir. Ailəli idi. Videoda da deyildiyi kimi şəhidlik zirvəsinə ucaldıqdan sonra oğlu dünyaya gəlmişdi. Sağ salamat böyüsün oğlu Mikayılın, vətənə layiqli atası kimi bir övlad olsun. Bugün hər birimiz şəhid Mikayılın ruhunun işığına toplaşmışıq. Şəhidimizin yoldaşı Leyla xanım, Mikayıl Həmidlinin həyat yoldaşı Leyla xanım da bugün bizimlədir. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Bütün analar, şəhid anaları bugün Lalə ananın dərdinə şərik olmağa gəlib. Onların dərdi eynidir. Hər bir şəhidin, şəhid anasının qarşısında baş əyirik. Onların borcu əvəz edilməzdir. Elə ilk sözü mən Lalə xanımın özünə vermək istəyirəm. Lalə ana, buyurun, sizi dinləyək. Əlinə xanım və onun kollektivinə böyük təşəkkürümü bildirirəm və həmişə mənim yanımda olan, məni tək qoymayan antiterror şəhid analarına, yoldaşlarına öz təşəkkürümü bildirirəm. Mən çox danışa bilməyəcək. Bir şey qeyd etmək istəyirəm ki, mənim oğlum 44 günlük müharibəsindən başqa Fərruxdağ uğrunda gedən əməliyyatda iştirak edib. Zərimov Kəlbəcər qisas əməliyyatında da iştirak etmiş və son əməliyyatı bu antiterror əməliyyatı oldu. Və bu müharibədə bu antiterror əməliyyatı həyatını itirən oğullar bizi oğulsuz qoysalar da torpağı bütünlük dedilər. Oğulları qarşısında başlayır. Bugünkü tədbirdə 44 günlük vətən müharibəsi şəhidi Şadmanov Əkrəb Yunus oğlunun Hüsnə xan söz vermək istəyirdi. 24 saat belə olmadı. Lokal antiterror əməliyyatı başladı. Ölkəmiz üçün uğurlu bir əməliyyat idi. Mən
Şəhid polkovnik leytenant Şərman Hərəkəni, həyat yoldaşıyam. Xanım 44 günlük dedi, deyirəm, eybi yox. Nə üçün? Əkrəm 44 günlük də müharibədə olubdur. Bəli, iştirak eləyib. Qisas əməliyyatında da iştirak eləyib. Lokal antiterror əməliyyatında da iştirak eləyibdi. Müharibəmiz o qədər çox olub ki, heç aparcını da qınamıram ki, hardan başlayıb, hardan bitirsin. Ölkə olaraq 88-ci ildən dayanmadan Azərbaycan şəhid verir. Azərbaycan qazi, əsgər, qaçqın bu əziyyətləri bu dövlət olaraq, xalq olaraq çəkirik. Bugünkü gün biz qürurluyuq, biz dərdliyik o öz yerində. Bizim dərdimiz həmişə bizimlə gedəcək, xalqımızla gedəcək, əzizlərimizi itirmişik. Amma qürurluyuq. Azərbaycanın ərazi bütövlüyü lokal antiterror əməliyyatı ilə tamamlanıbdır. Biz bu günləri Həmidli Mikailin işığına yığışmışıq. Bizim burada gənc əskərlərimiz, Savalan, Qiyas, Zeynal, Hüseyin, ondan sonra zabitlərimiz və demək olar ki, Azərbaycan özü bir yumruq olaraq Azərbaycanın bütövlüyü uğrunda döyüşdü. Burada şəhid ailələri, qazilərimiz var. Azərbaycan ordusu həqiqətən güclü bir ordu idi ki, hamı bilir ki, mən Ermənistan dövləti demək istəmirəm. Onlar necə deyək, özlərinə dövlət içində dövlət qurmaq istəyirdi. Onların dövləti yoxdur. Bunların arxasında duran qurumlar var idi ki, bizə qarşı bəyanatlar, ondan sonra əks səslər ki, erməniləri biz qırırıq, erməni. Halbuki 44 günlük döyüşdən sonra onlar Xankəndin də, Xocalını da birbaşa qaytarmalı idilər. Qaytarmamışdılar. Bu günləri Mikail kimi oğulların, Əkrəmlərin, Ramillərin, Rasimlərin və s. adını çəkmədiyim bütün şəhidlərin hesabına Xocalıda qalan qız gəlinlərimizin naləsi geri qaytarıldı. Bugünkü Xankəndindən prezidentimiz çıxış eləyir, bu bizim qürurumuzdur. Bu günləri ki, bizim qazilərimiz, şəhid ailələri Xankəndinə gedir, Xocalıya gedir, Şuşaya gedir. Biz ermənilərin Şuşada o oynadıqlarını görəndə o qədər qıcıqlanırdıq. Bu bizim qürurumuzdur. Biz ola bilər əzizlərimizi itirmişik, böyük dərddir belə oğulları itirmək. Amma bunu da bilin ki, şəhidlik adına hər adam yüksələ bilmir. Onlar bizimlə sağdır. Kim deyir ki, biz onları itirmişik? Onların bu dəqiqə ruhu bizim yanımızdadır. Biz hiss etsək də, etməsək də. Çətindir, əlbəttə, Mikail övladın görmədi. Davud şəkilə ata deyir. Bu çətindir. Mən bunu bilirəm. Lalə ana danışa bilməsə də, mən dünən Lalə ananın evində idim. Leyla üçün çox çətindir. Daşın qarşısında durur, başqaları həyat yoldaşı ilə şəhərdə gəzəndə. Bunlar hamısı çətindir. Amma gəlin baxaq, biz vətəndaş olaraq, biz vətəni sevən bir xalq olaraq Azərbaycanın ərazisi bütövlüyündə döyüşüb, savaşıb, bu savaşı qalib olaraq çıxmışıq. Sağ olsun kitabxana rəhbərliyi və əməkdaşlar ki, bugünkü gün bunu işıqlandırır. 12 sentyabr elə belə bir tarix deyil. Qisas əməliyyatın yəqin ki, hamı xatırlayır. Bugünkü gündə də bizim şəhidlərimiz var. Bir çox evlərdə 2-ci il dönümü, anım günləri gedir. Sabahçı gündən antiterrorda şəhid olanlarımız var, başlayıbdır. Əslində 18-19-u oldu. Ancaq gəlin, baxın, o erməni o qədər xaindir ki, ağ bayraq qaldırandan sonra belə atışmalar baş vermişdi, bunu şəhid ailələri yaxşı bilir. Biz də xalq olaraq hər birimiz təbliğ etməliyik. Bundan sonra gələn gənclərimizə nəyi öyrətməliyik? Bu oğullar müharibənin içində böyüyüb, yaşayıb, gəncliyin, uşaqlığın müharibənin içində yaşayıb. Bundan sonra gənclərimizə müharibə qalmayırdı. Bundan sonra gələn gənclərimiz mütləqdir ki, ərazi bütövlüyümüzü qorusun, bunu təbliğ eləyək. Bu şəhidlərimizi ona görə tanıdaq ki, gənclərimiz bilsin ki, bu torpaqlar elə belə qazanmayıb. Qarabağ müqəddəs torpaq gedir. Ona görə ki, hər qarışında əskərin, zabitin, Azərbaycan ordusunun qanı var. İstəyir şəhid olsun, istəyir qazi olsun. Mikail yaralı olduğu halda, geri çəkilə bildiyi halda yaralı vəziyyətdə ana danışıb deyə bilmir. Mən deyim, yaralı vəziyyətdə yarasını bağlayıb döyüşə girən oğuldur. Və o ana o çəkilişlərə baxanda nə qədər acı çəkir, bunu da başa düşmək lazımdır, dəstək olmaq lazımdır bu ailələrə. Mən hər birinizə təşəkkür edirəm ki, belə bir tədbir hazırlamışsınız. Qarşıdan 19-u, 20-si anım günləri gəlir, bunlar davam etməlidir. Xalq olaraq, vətən olaraq həm vətənimizi qorumalıyıq, həm də bu tədbirləri göstərməliyik. Xocalı faciəsindən tutmuş 18-ci ildə 31 mart soyqırımına qədər qayıtmalıyıq ki, biz
biz heykəllərimiz var idi ki, Şuşadan gətirilmişdi, onları Türkiyə erməni satmaq istəyirdi ki, nədir-nədir onları ortalıqdan yığışsın. Adicə bizim məscidlərimizə onlar donuz salıblar. Bu günləri Şuşanın Malbəyli kəndindən Kütləvi Xocalının qəbirləri çıxır. Bunlar hamısı antiterror əgər əməliyyatı olmasaydı, o torpaqlar geri qayıtmasaydı, biz 92-ci ilin şəhidlərinin qalıqlarını tapıb dəfin edirik. Görün nə qədər acınacaqlı bir hadisələrdir, görün nə qədər Azərbaycan xalqı təsəvvürünüzə gətirin, 92-də ağlayan ailə bir də indi təzədən başlayır, yarası təzədən soyulur və ağlayır ki, mən atamın və yaxud da qardaşımın nəşi gətirilir, dəfin edirəm, sevinir buna ki, axır ki, tapdıq. Bu qədər Azərbaycana dərdlər yaşatmış xain qonşu, özü öz ölkəmizdə bizim Azərbaycanın torpağında özünə Qarabağ, Dağlıq Qarabağ yaratmaq istəyirdi. Tarixlə, mən Qarabağlıyam, tarixlə sübut eləyərəm ki, Xan kəndində 6 ailə olub ki, onun da biri mənim babam gil olub ki, köklü ailədir. Ermənilər Xan kəndinə sonradan köçürülübdür. Ermənilərin Qarabağda heç bir əlaqəsi yoxdur. Gəlin birlikdə hər zaman bunları təbliğ eləyək. Şəhid Polkovnik Leytenant İdadi Xəlilovun anası Əminə xanım da buradadır. Sözü Əminə xanıma vermək istəyirəm. Əminə xan, buyurun. Mən bütün tədbir iştirakçılarını salamlayıram. Başda şəhid ailələri, şəhid xanımları, qazilər olmaqla hamımızı salamlayıram. Bir də ki, kitabxananın direktorundan tutmuş texniki işçilərinə qədər hamısına təşəkkür eləyirəm. Bu əziyyəti çəkdiklərinə görə, bu tədbiri hazırladıqlarına görə çox sağ ol deyirəm sizə. Çünki biz analar ancaq biz maddi yardımda gözümüz yoxdur. Ancaq belə tədbirlərdə, şəkillərdə, videolarda axtaranda onları biraz sakitləşirik. Mən qızım qeyd elədi, mən şəhid Vidadi Xəlilovun, polkovnik leytenant Vidadi Xəlilovun anasıyam. Bugün özümə borc bildim ki, Lalə xanımın yanında olum. Çünki Nərmin xanım işlə əlaqədar olaraq kursa getdiyinə görə məndən xahiş elədi. Dedim, yox, şəhid tədbirinə xahişlə yox, nətər istədiyim kimi heç maşınla da yox, ayaqla gəlməyə hazıram, həmişə hazıram. Çünki biz dərddə analarıq, biz bir yerdə olmalıyıq. Biz yenə deyirəm, bugün Mikail Həmidlinin anım gününə yığışmışıq. Belə qəhrəmanımız var, Qarabağa alanlardan da biri bizim bu oğlumuzdur. Allah anasına, yoldaşına səbir versin, balasın böyütsün, atası kimi qəhrəman olsun, ömrü amma elə qısa olmasın, elə bir qəhrəmanlıq yaşasın. Şəxsən mən bu qəhrəmanları, hərənin öz balası, öz evində nətər ən əzizi, ən istəklisi olur. Mən Vidadi Xəlilovu sağlığında da evimin şah əsəri hesab edirdim. Hətta şəhidlikdən sonra da o şərəfli paltarı geyinib, şücaət göstərdiyinə görə, qəhrəmanlıq göstərdiyinə görə, şərəflə hərəkət elədiyinə görə ona mən minnətdaram, anası olmasına baxmayaraq. O oğlanlar bizi həm ucaltdı, həm qocaltdı. Bu oğlanlar bizim milli sərvətimizdir, hər şeyimizdir. Onlar elə bir sücayət göstərdilər ki, 30 ildə alına bilməyən torpaqları 44 gündə alıb verdilər bizlərə. Bax, bunlar belə oğlanlardır. Bunlar ermənilər kimdir ki onların qarşısında? Onlar bayraq əllərində vətən deyib irəliyə getdilər, vətəni aldılar, geri qaytardılar, amma özləri qayıtmadılar. Onlar, mən həmişə oğluma deyirdim ki, mən səni general görmək istəyirəm. Oğlumuz, belə oğlanlar bizə general rütbəsindən də yüksək vəzifəni verdi, şəhidlik vəzifəsini verdi bizə. O, hər şeydən üstündür. Bir də ki, analar, bala bazarda pulla satılmır ki, biz alaq. Yəni, bizə Allah səbir, dözüm versin ki, bu balalarımızı yaşadaq. Lalə ana, Allah sizə səbir versin. Səbir versin sizə ki, bu oğludu yaşada biləsiniz. Valla, ana nə qədər yaşayırsa, bala bir o qədər yaşayır. Bir də bilin, onlar bizim Qarabağımızdır. Zəngilanımız, Ağdamımız, Cəbrailimiz, Laçınımız, Qubatlımız, Şuşamızdır onlar bizim. O Qarabağ, bax, bu oğlanlarındır. Bu oğlanlar bu torpaqları alıb bizlərə verdilər.
İndi o torpaqların üstündə şəxsən biz analar gəzəndə mən özüm oğlumdan halallıq istəyirəm ki, orada sizin qanlarınız var. Allah qazilərimizə kömək olsun. Qazilərimiz o şəhidlərin canlı şahidləridir. Şəhidlər şəhid olanda ölmürlər. Şəhidlər unudulanda ölürlər. Onu həmişə yadımızda saxlayaq. Mənim oğlum vəs eləmişdi ki, Şuşa alınarsa sizi aparıb orada qurban kəsərəm. Əgər şəhid olaramsa siz aparıb kəsərsiniz. Mən apardım Şuşada qurban kəsdim. Çünki onun vəsini yerinə yetirdim. Onların çox arzuları vardı Lalə ana. Onların arzuları yarımçıq qaldı. Onun oğlu, onun arzularını həyata keçirsin. Bu qədər çox sağ olun qızları. Çəkdiyiniz əziyyəti halal eləyin. Çünki şəhidləri nə qədər yad eləsiniz, biz analar bir o qədər xoş olarıq. Verməyə unutmayın. Sağ olun. Kitabxananın müdiriyyətinə, bütün işçilərə, xanımlara öz minnətdarlığımı bildirirəm. Var olun ki, yaxşı ki varsınız və mən yenə də deyirəm ki, ən gözəl yer təhsil ocaqları və kitabxanalardır ki, biz bu uşaqlarımızı tanıtdıraq və qoymayaq ki, unudulsunlar. Sağ olun. Çox sağ olun. 44 günlük vətən müharibəsi Azərbaycan xalqının birliyini, mehribanlığını yenidən xatırlatdı. Həyəcan içərisində keçən 44 gün ərzində döyüş bölgəsində yaşanan qürur verici anları, düşmənin necə qorxaq və hiyləgər olduğunu elə qəhrəman əskərlərimizin öz dilindən eşitmək istəyirik. Mən onları səhnəyə dəvət etmək istəyirəm, qazilərimizi. Kamil Müsəvi və Hacıbaba Əlizadə bugün bizimlədir. Salamlar, bütün şəhid valideynləri, şəhid ailələri qarşısında biz baş əyirik. Sizin adınız bizim adımızdır. 44 günlük müharibədə iştirak etmişəm özüm, bir neçə ərazidə döyüşmüşəm və qaziyəm. Burada yaşayan danışılanların hər birini mən gözüm qarşısından keçdi, bəlkə də bir neçəniz gördünüz, mənim gözlərim doldu. Səbəb isə həmən şəhidlər, çünki bizim yanımızda olan şəhidləri mən gözümlə görürdüm. Mənim dizlərim üzərində neçə qardaşım canını tapşırıb. Qoyma, mən canımdan keçim, ailəm məni gözləyir deyib, ailəsi üçün, canım yox, ailəsini fikirləşib, ilk öncə ailəsini fikirləşib, özünü fikirləşmədən, yəni ailəmi, yoldaşımı, anamı qoyma gözü yaşlı qalım deyib, canımdan keçən qardaşlarımız oldu. Mikail çox yaxın idi, mənim komandirim olmana baxmayaraq, biz Mikaillə sıra qarşısında, sırada olar zaman komandir əsgər münasibəti bəsləmişik, amma sıradan kənar olduğumuz zaman Mikaillə biz qardaş kimi olmuşuq. Mikail döyüşün 3-cü günü, yəni 29 sentyabrda bizə qatıldı, birlikdə döyüşmüşük və ilk gündən elə bil ki, biz illərdir bir-birimizi tanıyırıq, illərdir bir aradayıq kimi, qardaş kimi, çin-çinə döyüşmə. Həyatda belə bir şey var ki, insan-insana güvənmək çətindir, amma döyüşdə belə bir şey var ki, sən yanındakinə, solundakinə, sağındakinə, qardaşına güvənməlisən. Çünki ona güvənməsən, sən canından keçəcəksən. Döyüş adi bir şey deyil. Bir güllə bir insanın canını alır. Çox çətin bir şeydir. Yəni, gözünün qarşısından insan keçəndə, neçə il belə keçsə, 30 il belə keçsə, bir qazi ilə, bir veteranla söhbət elədikdə və yaxud da belə bir toplantıda söhbətlər olduqda o anlar insanın gözünün qarşısından keçir. Dərdinizə şərik, hər zaman yanınızdayıq. Ana dediyi kimi şəhidlər unudulduğu vaxtda ölür. Şəhidlərimizi inşallah heç bir zaman unutmaya. Şəhidlərimiz ən uca məqamdadır, cənnətdədir. Mən özüm din əhliyəm və bunu burada vurğulamaq istəyirəm ki, biz necə deyim, ibadət edib cənnəti qazanırıq. Onlar isə şəhid olub cənnəti qazanırlar. Çox gözəl bir məkandır cənnət. Cənnəti qazanmaq üçün neçə çabalayanlar bir saat, bir dəqiqə içində cənnəti qazanan şəhidlərimizə bərabərdir. Hər birimizin qarşısında baş əyirəm, sözü qardaşımıza verirəm. Çox hörmətli tədbir iştirakçıları, dəyərli şəhid analarımız, hörmətli vətəndaşlarımız, hər birini salamlayıram. Mən həmişə özümə borc bilirəm şəhid tədbirlərində iştirak eləməyə, çünki bilirəm analarımız bunu dəfələrlə deməyinə baxmayaraq, mən özüm bunu bəlkə də hansı ki analarımızdan öncə də düşünmüşdüm ki, həqiqətən də vətən üçün can verən insanları nə unutmaq, nə də unutdurmaq olmaz. Çünki onlar bu vətənin, o bəzən şəkillərdə görürsüz,
torpağın altında belə saxlayan kimi, yəni bir sütundular. Bunları biz unudarsaq, unutdurarsaq, artıq o sütunumuz olmaz, torpağımız çökər. Yəni evimiz yıxılar kimi. Və ona görə təəssüflər olsun ki, insan övladı unutqandır. Bunu istəsək də, istəməsək də belədir. Bayaq bacımız şəhid yoldaşı buradaydı səfərimizə. Bəli, bəli, tərəfdir. Sıxıntı yoxdur. Gözəl izah elədi. O hansı ki, unutdurmamaqla bağlı. O vurğuladım ki, insan övladı unutqandır. Təbii ki, biz düşmənin o mənfur niyyətlərini zamanında soyqırım vaxtı unutduq, sonra ikinci Xocalını başımıza gətirirlər. İndi də eyni qaydada. Biz bundan sonra onların, demirəm, düşmənçiliyini yaddan çıxartmamaq şərtindən bütün tədbirləri görmək lazımdır. Ona görə mən əziz analarım, hər zaman sizin övladlarınızın tədbirində iştirak eləməyə, onların tanıtımında, nə bilim, gəlib evinizdə çay içməkdə, nə deyirsəz, əlimizdən nə gələ bilirsə, mən öz üzərimə düşən mövzuda sizlər üçün hazıram. Ümid edirəm ki, eyni qaydada. Evimiz də sizin evinizdir. Nə bilim, valideynlərimiz də sizin övladınızdır mı deyək, valideyninizdir mi deyək, nə bilim, qardaşınız, bacınızdır mı deyək, fərq eləmək. Nə cür istəsəz, o cürük. Allah sizlərə səbir versin, fəxr edirik övladlarınızdan. Sizlər də çox sağ olun ki, belə bir tədbirə valideynlərimizi tək qoymusunuz. Bacım, Allah sizlərə səbir versin, fəxrlə, qürurla övladınızı böyüdün, heç vaxta utanmayın. Kim nə deyər, kimsə nəsə deyər, o sizin yerinizə ola bilməyənlərdir, sizin yaşadıqlarınızı yaşaya bilməyənlərdir. Kim də nə deyir, fikirlərini önəmsəməyin. Həmişə qürurlu olun, girəndə sizi gördüyüm kimi. Pozitiv, xoş, övladınız da qoy o qəm-qüssə içində böyüməsin, onu hiss eləməsin. Çox sağ olun, minnətdaram, Allah razı olsun. Sağ olun. Müharibəsi qazisi Təhsin bəyə vermək istəyirəm. Buyurun Təhsin bəy, siz də dinləyək. Hər kəsi salamlayıram, əziz şəhid anaları. Belə bir deyim var. Unutmayın ki, unutdurmayın ki, unutmayaq. Unutdurmayın, unutmayaq sözü mənası böyükdür. Çünki biz heç bir şəhidi istər 31 mart soyqırım olsun, istər 92 olsun, istər vətən müharibəsi olsun, istər 44 günlük müharibədə qardaşım dedik ki, biz heç nəyə heç vaxt, hətta 20 yanvar şəhidi də bizim müqəddəs şəhidlərimizlərdəndir. Çünki bu an İmam Hüseyn əleyhissalamın adıdır. Bizim şəhidlər ağamız İmam Hüseynin qoyduğu yolla gedirik. Bu, bizə şamildir. Ona görə də şəhid anası, şəhid ailəsi görəndə mən o qədər onlarla fəxr edirəm. Öz həyatımdan da çox. Çünki onlar bizim üçün tarixdir. Biz o tarixi onu da bilmərik. Heç vaxt, nə bugün, nə də bundan sonra, nə də gələcək nəsil. Kitabxana, elm ocağı, təhsil ocağına dəfələrlə minnətdarıq ki, bu şeyləri bizə xatırladır. Bu tədbirləri bizə gördürür və iştirakimiz üçün də şərait yaratdığıza görə hər kəsə minnətdarlığınızı bildirirəm. Bir şey də xatırladım sizə ki, əziz şəhid anaları, bilin ki, siz tək deyirsiniz. Qazilərdir, övladımız var, məndir, olmanın şərti ilə. Siz bir övlad itirdinizsə, 1000 övlad qazandınız. Bu müharibə ümumi Azərbaycan müharibəsi oldu, başda Ali Başkomandan olmaqla. Biz hamımız birləşdik və mənfur düşməni darmadağın elədik. Heç nə sahibi bilinir o Ermənistanın, nə yəhsi bilinir, bundan sonra da belə olacaq. Qalibə gecələ, bilmir, Amerikanın üstündə qarşıdır, Fransanın üstündə qarşıdır. Elə onları paran-paran salmışıq ki, bilmir, bir gün ayın neçəsidir. Allah Teala bütün şəhidlərimizi rəhmət eləsin. Biz sizin həmişə yanınızdayıq, bizim qazilərimizi Allah şəfa versin. Heç nə onu dolmur, heç nə də yaddan çıxmır. Bunu tam əminliklə sizə deyə bilərəm. Diqqətinizə görə sağ olun, Allah bütün şəhidlərimizi rəhmət eləsin. Biz həmçəsin yanınızdayıq. Yəni siz tək deyirsiniz. Təşəkkür edirik, sağ olun. Dəyərli şəhid analarımızın və qəhrəmanlıq dastanının canlı obraza Kamil bəyin çıxışından sonra təbii ki, çox uzun danışmaq istəmirəm. Amma bayaq gözəl çıxış edən pedaqoq anamıza söyləyirəm ki, mən də bir pedaqoq kimi öz şagirdlərimə şəhidlik anlamın izah edərkən sadəcə olaraq söyləyirəm ki, şəhidlik bir igid oğlumuzun öz doğma anasına ana vətən məni gözləyir. Söyləyib, öz anası ilə vidalaşıb bir daha geri dönməməsidir. Ümid edirəm ki, bu cümlə bizim şagirdlərimizin yaddaşına yazılır. O ki, qaldı unudulmağa,
Bu istiqamətdə bizim yazarlarımız, ümumiyyətlə, deyəlim ki, hər bir vətəndaşımız işlər aparmalıdır və aparır da. Mənim şəhidlər haqqında bir çox şeylərim və hətta ikinci kitabım da şəhid haqqındadır. Ümumiyyətlə, cəmiyyətlə inteqrasiya edərək şəhid haqqında da orada verilib. Bugünləri isə bizim şəhidimiz Mikayıl haqqında gözəl bir şeir yazılıb. Müəllifi isə Lətifə xanım Rəşiddir. Mən istərdim o şeiri sizin üçün ifa edim. Donub qaldım cəsarətin önündə. Hansı dağdan güc almışsan, Mikayıl? Küllü aləm adiləşdi gözündə. Şəhidliyə ucalmışsan, Mikayıl. Qəfil getdin, anan dözmür bu taba. Sallaməsən, sığışmırsan xitaba. Cəhd elədim adın düşsün kitaba. Şəhidliyə ucalmışsan, Mikayıl. Əzmin ilə önə verdin özünü, sərgilədin cəsarəti, dözümü, heç gözlərim unudarmı gözünü, şəhidliyə ucalmışsan, Mikayıl. Şəhadətin dastan oldu dillərə, yağları qərq elədin sellərə, yolun düşsün bir də bizim ellərə, şəhidliyə ucalmışsan, Mikayıl. Lətifənin qəlbi yaman çağladı, bulud kimi parçalandı, ağladı, görüşünə yenə ümid bağladı. Şəhidliyə ucalmışsan, Mikayıl. Şəhidliyə ucalmışsan, Mikayıl. Təşəkkür edəm diqqətiniz üçün, çox sağ olun. Valla qarşısında baş edən təhid analar, qazilərinin səhidlikdən sağ olun, var olun. Kollektivmə də dəyərli təşəkkür edin. Doğrudan hər kəs qonaqlar çəkmiş gəlib gün bura. Çox sağ olun, təşəkkür edirik sizə. Allah razı olsun. Lale Hanım sizə də, tüm qonaqlara. Ayrar oldu, bax, adını çəkə bilmədik, tam sizə. Hər birinizə öz ayrıcısında dəvli təşəkkür edin. Sağ olun, var olun, mənəkçi varsa. Biz də çatırdıq ki, nə qədər varıq, biz də yaxadaq, biz də istəməliyik, mən edin, tədbir edin. Bizim dərinizdən bu gəlir. Doğrudan da bizim müdiriyyətimiz özü yox bir şəhid yoldaşıdır. Onun da çox qeyrətli qadındır. Biz deyir ki, yüksək tədbirə olsun, hacı edilə, tədbirlərə çox böyük önəmlidir. Yəni, sevə-sevə qarşıladır ki, bu nədir, necə lazımdır, hamıya da qarşıdır, yəni, nə oldu, necə elədir, bazarda, müddələr. Sadiq olmaq, vətəni sevmək, torpağa bağlı olmaq. Bax, budur vətənpərvərlik. Vətən mənə oğul desə nə dərdim? Mamur olub qayasında bitərdim. Bu misralarda ifadə olunan fikir hər birimizin qəlbinə və düşüncəsinə hakim kəsilib. Axı, vətən təkcə yurt deyil. Vətən mənəm, vətən sənsən, vətən bizik. Vətənin dünəninə, bugününə, sabahına hamımız cavabdeyi olmalıyıq. Vətənpərvər. Vətənini, yurdunu sevən, dövlət atributlarına hörmətlə yanaşan, onu qoruyan, hər vaxt üç rəngli bayrağını uca tutan cəsur oğullar millətin qürur mənbəyidir. Əziz vətən oğulları, əziz şəhidlər, qarşınızda baş əyirik. Əziz qazilərimiz, Allah sizə can sağlığı versin. Əziz vətəndaşlar, vətənimiz heç zaman müharibə görməsin, həmişə sülh olsun. Beləliklə, bugünkü tədbirimiz beləcə sona çatdı. Tədbirdə iştirakınıza görə hər birinizə, hər bir şəhid anasına ayrı-ayrılıqda dərin təşəkkürümü bildirirəm. Hər bir qazimizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Çox sağ olun. Bugün bizlərlə idiniz. Təşəkkür edirik. Baxışlarının qan səklərdən axışların günlərə qərq olmuş başdaşlarının namusunu qeyrəti daşımış şəhidlər nifrətə çevrildi baxışlarınız
qanlı səklərdə naxışlarız. Güllərə qərq olmuş başdaşlarımız. Namusu, qeyrəti daşır şəhid. Namert güllesi dondu dininizden vətən nəğməsi. İndi yanalarım ahın aləsi, axan gözlərimin yaşını şəhidlər. Yardı köksünüzü namert güllesi dondu dilimizdə vətən nəğməsi. İndi yanalarım ahın naləsi, axan gözlərimin yaşı şəhid. Şəhid oldu.